Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Fövqəladə Hallar Nazirliyinin E112-yə qaynar telefon xəttinə Bakı şəhəri, General Şıxlinski küçəsində yerləşən hündür mərtəbəli yaşayış binasında yanğın olması barədə ilkin məlumat daxil olub. Bizim lider az xəbər verir ki, məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri və Bakı Regional Mərkəzinin Müvafiq Xilasetmə Qüvvələri çağırış üzrə cəlb olunublar. Hazırda yanğın söndürmə işləri həyata keçirilir. Əlavə məlumat veriləcək.